Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugünkü videomda çox dadlı kartoflu börek hazırlamışam və bunun hazırlanmasını sizinlə paylaşıram. Buna kartoflu çörək də demək olar. İndi keçək hazırlanmasına. Xəmir üçün əvvəlcə qaba 1 stəkan ilıq süd əlavə edirəm. Üzərinə 1 çay qaşığı şəkər tozu, 1 çay qaşığı quru maya. Bunları əvvəlcə biraz qarışdırıram. Biraz qarışdırandan sonra üstünü örtüb 1-10 dəqiqə mayanın aktivləşməsini gözləyirəm. Mayam artıq aktivləşib, qaba 50 ml bitki yağı əlavə edirəm. 1 ədəd yumurtanın ağın sarısından ayırmışam. Ağın xəmirə qatıram, sarısının üstü üçün saxlayıram. Bunları da əvvəlcə biraz qarışdırıram. Alınan qarışıma un əlavə edirəm. 1 çay qaşığı tam dolu olmayan silmə qaşıq duz əlavə edib bunları əvvəlcə biraz qarışdırıram. Unu apardığı qədər istifadə edəcəm. Yenə un əlavə edirəm qaba. 1 xörək qaşığı da yumşalmış kərə yağı. Artıq bunları əlimlə qarışdırıb xəmir yoğururam. Ələ yapışmayan bir xəmir olmalıdır. Xəmir üçün 3 stəkan un istifadə elədim. Stəkan ölçüsü 200 ml-dir. Unun çəkisi markasına görə dəyişə bilər, az ya da çox ola bilər. Belə ələ yapışmayan bir xəmir alınır. Xəmirin üstünü örtüb 1 saat yarım mayalandırıram. Bu arada içliyi hazırlayıram. İçli kartofludur. Video çox vaxt aparmasın deyə kartofları öncədən bişirmişəm. İçliyə qatmaq üçün soğança hazırlayıram. Taviya 2 xörək qaşığı bitki yağı əlavə edirəm. 1 ədəd soğanı xırda-xırda doğramışam. Onu da taviya əlavə edib. Soğanlar qızılı rəngi olana qədər qovururam. Hazırladığım soğançanı da kartofların üstündən əlavə edirəm. Duz, qara istiyot, qırmızı toz biber əlavə edirəm. İstənilən ədvanı qatmaq olar. Bunların hamısını kartof əzənlən yaxşı-yaxşı əzirəm. Kartoflu işliyim də hazırdır. Xəmirim artıq çox yaxşı mayalanıb. Mayalanmış xəmiri spatula ilə bir yerə yığıram. Havasını çıxardıram. Masaya un səpmişəm. Havasını çıxardandan sonra un səpdiyim masanın üstünə yerləşdirirəm. Əlimlə biraz üstündən bastırıb genişləndirirəm xəmiri. Xəmiri 4 bərabər hissiyə bölürəm. Kəsdiyim xəmir parçalarından götürüb, əlimlə yuvarlayıb kündələr hazırlayıram. Hamısını eyni qaydada hazırlayıram. Un səpdiyim boş qaba yerləşdirirəm. Üstünü örtüb 1-10 dəqiqədə kündələri gözlədirəm. Artıq un istifadə eləmirəm. Hazırladığım kündələrdən birini götürüb, tərs çevirib, əlimlə üstündən bastıraraq, videoda göstərdiyim kimi genişləndirirəm. Xəmir çox yaxşı xəmirdir, çox rahatlıqla da əlinə böyütmək olur. Biraz uzun sov şəkildə genişləndirəndən sonra hazırladığım içliyi 4 bərabər hissiyə bölmüşəm. Bir hissəsini xəmirin bir tərəfindən üstünə əlavə edib bir tərəfinə yayıram. Xəmirin bir tərəfini üstünə gətirirəm. Barmağımdan kənarlarından bastıraraq bərkidirəm. Bu şəkildə hazırlayıram. Yenə kündələrdən götürüb, əlimdən üstündən bastırıb genişləndirirəm. İçlik qoyub, bir tərəfin üstünə gətirib, kənarlarını barmağımdan bastıraraq bərkidirəm. Hamısını eyni şəkildə hazırlayıram. Hazırladığım kartoflu xəmirlərdən videoda göstərdiyim kimi götürürəm. Bərkitdiyim hissələri alt tərəfə çevirərək üstündən bastırıb uzun sov şəkil verirəm. Hər tərəfdən əlimdən bastıraraq
uzunsov şəkil verirəm. Bütün hazırladığım işlikli xəmirlərin hamısını eyni qaydada bərkitdiyim hissəni alt hissəyə çevirərək əlimlə üstündən bastırıb genişləndirirəm. Hazırladığım börekləri yağlı kağız sərdiyim formalara düzmüşəm. Üstün dəsmalla örtüb bir 20 dəqiqədə yerində mayalandırıram. Mayalanmış xəmirlər bişərkən üstü çox qabarmasın deyə əlimə biraz bitki yağı sürtmüşəm. Xəmirlərin üstündən əlimlə bastıraraq oyuqlar açıram. Ayırmış olduğum yumurta sarısını böreklerin üstünə çəkirəm. Hamısının üstünü yaxşı-yaxşı yumurta sarısı çəkirəm. Yumurta sarısı çəkəndən sonra öncədən qızılmış olduğum 200 dərəcəlik sobada üstü qızarana kimi bişirirəm. Qalan iki böreği də eyni qaydada barmağımla üstündə oyuqlar açıram. Qalan yumurta sarısında böreklərin üstünə çəkirəm. Börekin reseptini videomun açıqlama bölümündə qeyd etmişəm. Bunu da eyni qaydada hazırlayandan sonra onu da yenə 200 dərəcəlik sobada üstü qızarana kimi bişirirəm. İlk pişirdiyim böreklər artıq pişib sobadan çıxartmışam. Mənim sobamda 30 dəqiqəyə pişib hazır oldu. Çox yaxşı pişib, üstü çox yaxşı qızarıb. Piraşki dadında yup-yumuşaq, çox dadlı bir börek alınır. Bu xəmirlə istənilən içliklə, qiyməli, pendirli, göyərtili içliklə də börek hazırlamaq olar, çox ləzzətli alınır. Börekler artıq hamısı pişib, altı üstü çox yaxşı qızarıb, kəsək görək necə alınıb. Yumuşaq, kartoflu, dadlı, doyumlu bir börekdir. Siz də hazırlayın. Hazırlayan hər kəsə öncədən nuş olsun deyirəm. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı, əgər videoda ilk dəfə görüşürüksə, yeni videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın.